Vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Hamının bayramı mübarək olsun. Bayram günündə Hövsanda bir evimiz çıxıb satışa. Tam təmirlidir. 2 sotun içində inşa edilib. Evdə ancaq yaşayış olmayıb. Bəzi əşyaları ev yiyəsi götürüb aparıb. Bəziləri evin içində qalıb. Qaz xətti, su xətti, kombisi var. Rahat həyətinə maşın daxil ola bilir. Belə bir podvalı var. Artıq veşləri yığmaq üçün. Altına keçidləri də var. Kombo aparatı da buradadır. Bir sözlə tam təmirli, yaşayışa yararlı. Ən əsası odur ki, evimizin kupçası var. Demək olar ki, Hövsan da retki-retki yerlərdə kupça olur. İndi isə keçək sizi evin içi ilə tanış edim. Evin sağına da keçmək mümkündür, soluna da. Yəni geniş evdir. Otaqlar geniş, dəhliz geniş. Sənəd də tam qaydasında, kupça. Daxil oluruq evimizin içinə. Elektrik işləyir, hər otağın ayrı sektoru var. Keyfiyyətli çadırlar qoyulub. Kombi radiatorları. Burada yerləşir evimizin mətbəxi. Geniş mətbəximiz var. Burada yerləşir evimizin geniş bir qonaq otağı. Burada yerləşir evimizin yataq otağı. İşıq yanmadığına görə bacardığımız qədər aydın çəkməyə çalışırıq. Burada ikinci bir yataq otağı. Ən sonda sanitar qovşağı. Aksesuarlar quraşdırılıb, tam təchizat, güzgüsünə qədər belə var. Qiymət 85 min AZN təklif olunmuş. Real müştəriyə endirimimiz olacaq. Kanalımıza abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirik.